Messi, sən neylə məhsləsən indi? Təzə oynayacaq. Sökəssən, təzdən yığarsın. Yax. Elə isə, başla. Melisa, indi mən sənə vaxt verirəm. Baxıram vaxta. Görüm neçə dəqiqəyə sən yığacaqsan. Başla. Cəld ol, cəld ol. Melisa, vaxt gedir. Vaxt gedir, Melisa, vaxt gedir. Vaxt gedir, Melisa, cəld ol. Cəld ol, cəld ol, alınır, alınır, Melisa. Stop. Baxaq görək, necə düzəldim sən? Hər şey yerində, dovşan, kirpi, sıçan, sıçanın quyruğu yerində. Bəli. Bravo Melisa, sən bacardın, sən bunu 2 dəqiqə 15 saniyə yığdın. Afərin sənə, təbrik edirik.